Qarabağın futbolçularının faydalı iş əmsalına nəzər salsaq, ilk sıraya yazacağımız adlardan biri Marko Yankovic olar. Montenegrolu futbolçu 1995-ci ildə anadan olub. Peşəkar kariyerasına Partizan klubunda başlayıb. Daha sonra bir çox kluba icarəyə göndərilib. O, 2013-cü ilin yayında Yunanistanın Olympiakos komandasına transfer olunur. Partizan 2017-ci ilin yanvarında 900 min avro müqabilində futbolçunu geri qaytarır. Marko burada 2 il çıxış edir. Bundan sonra ardıcıl olaraq İtaliyanın Spal, Kroton, İsrailin Hapoel və Yerusalim klublarında top qovub. O, 2022-ci ilin sentyabrında Qarabağa transfer olunur. Ağdam klubu bu keçid üçün qarşı tərəfə 125 min avro ödəyir. Marko bu mövsüm Azərbaycan Premier Ligasında 2 gol və 1 asist oynayır. O, Avropa Ligasında da 1 gol və 1 məhsulda ötürmə ilə yadda qalıb. Transfer marketdə onun dəyəri 600 min avro olaraq qiymətləndirilib. Almanya'nın Augsburg klubu futbolçu ilə yaxından maraqlanır.